ki, bunu bir illik, nə bilim, il yarım biraz saxlayaq. İnşallah ora mən düşə bilsəm, oranın kontraktı mən ala bilsəm, bu sual vermək olar. Sual verməyəcəm, sən özün danışacaqsan. Hə, orada mən özüm danışacağam. Özün deyirsən, yadıma gəlir, bəs başqa hansısa yəni mütləq deyəcəksən ki, İlfət yadıma gəlir, deyirdin ki, çempion, mən deyirdim, düşmüşəm, çempion burada mənə. Necə söhbətdir? Yəni o da bir istər-istəməz bir məqsəddir də. Yəni ora düşəndən sonra əlbəttə ki, bunu danışmaq olar. Yəni ora düşmək də sənin gücündən elə demək olar asılı deyil. Yəni sən nə qədər güclü də ola bilərsən. Yəni ol. Biz özümüz bilirik ki, Dağıstanın yarısı demək olar, Dağıstanda bəzi uşaqlar var ki, mən tanıdığım dostlarımız var ki, onları buraxsan ora, hamısı nə bilim böyrü üstə qoyacaqlar. Döyüşsə, Dağıstanlı uşaqlar, yəni orada. Yəni Dağıstan yəni ki, ən güclü döyüşçülər sən nəzərdə tuturam. Heç hələ ki heç kim ora düşənmir. Yəni o bir şansdır. Hər insana verilmir bu şans ora düşmək. Yəni gücdən asılı deyil mən sizə demək istəyirəm də. Yəni kimi deyə qoru, ora etsin.